Məhsulun içindən çıxan bu aksesuarın nə işə yaradığını biz də bilmirik. Həyatınızı asanlaşdıracaq mətbəx robotu bizdə. Arrow Easy Life. Robotumuzun daxili hissəsində 4 ədəd paslanmaz poladdan bıçaq. Bu bıçaqları sayəsində həm ətinizi, həm tərəvəzlərinizi saniyələr içində doğrama imkanı verir. Həmçinin belə bir altlıq hissəsi sayəsində isə masanızın üzərində sürüşmür. Məhsulumuzun tutumu 3 litr, 300 volta qədər də gücü var. Məhsulumuzun iki rejimi var. Orta və güclü. Olivium Home keçmişin zərifliyi, gələcəyin tərzi. Və sonda məhsulun içindən çıxan bu aksesuarın nə işə yaradığını biz də bilmirik. Siz bilirsinizsə şərhlərdə qeyd edin.